Ermənistan mətbuatının yaydığı məlumata görə Van Arganyan 1-ci Qarabağ müharibəsi iştirakçısı Aryol 30, yəni Qartal 30 polkunun üzvü Qarabağın cənub-şərq istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusu tərəfindən məhv edilmişdi. O, 1-ci Qarabağ müharibəsində iştirak etmiş və Azərbaycan xalqına tutduğu divanlara görə Andranik Azanyan və Azadlığın 25 illiyi medalı ilə təltif olunmuşdu. Döyüşçünün yaxınları News AMA verdiyi məlumata görə o ağır xəstəliyinə baxmayaraq döyüşə könüllü olaraq yazılmış və 8 oktyabrda cəhbəyə getmişdir. Van Arganyanla bərabər Vardenik kəndindən olan döyüşçülər Mayor Akop Qorgyan, Arsen Abroyan, Artur Avitsyan, Tigran Arsakyan Azərbaycan ordusu tərəfindən məhv edilmişlər.